Dar gündə heç kəsi tapa bilmədim. Xoş günümə həmişə gələnlər oldu, özünü xəbərsizmiş kimi aparıb dərdimi yaxından görənlər oldu. Bu dünya nə qədər etibarsızmış, bu dünya nə qədər etibarsızmış, vicdanlar yox olub, insanlıq ölüb, indiki zamanda çox az görərsən, dost-dostla çörəyin tən yarı bölüb. Pul elə bir şeydir ki, kimdə yoxdursa, dar gündə doğma kəsi də gəlmir. Pulun varsa dostların aycan deyərlər, yoxdursa onların səsi də gəlmir. Heç kəsə qarşı kin saxlamadım. Bunu məndən yaxşı Allahım bilib, pul olanda adımı qardaşım yazan indi telefondan adımı silib.